Salam aleyküm hörmətli izləyicilər, kanalımıza hoş gəlmisiniz. Bugün sizler için Sabancı toyuq pazarına gəlmişik. Burada olan toyuqların, digər heyvanların qiymətini sizler için maraqlanacaq. Zəhmət olmasa videonu izleyen hər bir kəs videonu bəyənsin. Sizden çok çok xahiş edirik videonu bəyənək. İnşallah diğer kanalımızı adres ve yerleştireceğiz. Həmin kanala da abone olaq, zəhmət olmasa. Yəni belə deyək, əziyyətimizi dəyərləndirək zəhmət olmasa. Çünki sizler için gəlib bazara və hər həftə gəlib qiymətləri soruşmağa çalışırıq, yəni qiymətləri nəzərə tanışdırmağa çalışırıq. Keçək sizlər üçün qiymətləri soruşaq. Qırqovullarımız var burada. Qırqovulların bir dənəsi 25 manata. Qafqaz Rumun qırqovullarıdır, fərələrdir. Qoşanlar var, bir dənəsi 10 manata, erkək dişi fərqi yoxdur, bir dənəsi 10 manatdır. Pomponlar 25 manatdır, hamısı götürürsa 20 manata. Sivri ayakların bir dənəsi 20 manat fərələrdir, kızılı fərələrdir, kızılı fərələrdir. Bu sistem elmalı mı? Al, lap güzel. Toz uçudu bunlar. Ne garip renkler var bunlar. Ben düşünüyorum. Kara kanat, kara kanat biri olamaz. Toz uçu var. Bunlar ferelerdi, horuzdular. Ben dəqiq bilmirəm ama bir cüt bilirəm. Horuz ferelerdi. Horuz ferelerdi de. Kardeş çok garip renkler var. Kara kanatlardı kardeş. 800 aylıktı. 800 aylıktı. 60 manata. Cütü. Cütü 260 manata. Alan olsa indirim de mümkün. Real ağzına razılaşmak dolar. Nömrən deyə. 050 701 58 19. Hazır olsun. Neçə edəcəm bu azıqlar? Peki. Kişək bir dənə burada. Neçə edəcəm? Yaponka var. 20 manata. Həla. Tək xoruz deyil, hə? Hə. Tək xoruz. Nömrə deyirsən satmaq üçün? Hə. De. 070 736 81 91. İstəyən olsa ələ qazaqlasınlar. Bazar olsun. Sağ ol. Papuqaylarımız var burada. Şəh, nə qədər rəhsdir. Cəla, bunların qiymətləri nə cəla? Böyüklər də var, balalar da var burada. 9 manat, 10 manat, 11 manat. 8 manat. Yani böyükler de var. Burada göstereyim. Anaçlar da var. Böyükler de var. Balaklar da var. Her renkte de onlar ki var. Güzel. 70 kapıydı seneler. Ördek balaları. Balaklar götürdüm ha. Ördek balaları Celal. Bir manat 60 kəpik ördəklər, ödək paraları. On manata. Fərələrdir. Dokuz manata. Dokuz manata bunlar da, 9 manata. 8 manata burada peçeler var. 7 manata. Bu da 7 manata. Üçünü elin bana verersen. Her elinden hafı olsun. Bir şey olmaz. 55 868 768 96 86. İsteyenler olsa da qazaqlasınlar. Göstərdiyim cücələr, toyuqlar, çolpalar hamısı bunun bir ayakta gördüyünlər. 56 86 86. Cəlal Cəbi. Neçə də yaponkalarımız? 20 manat 15 manat 20 manat 15 manata. Nömrə deyə satmaq üçün 070 077
362 41.92 İsteyen olursa hala saxlasınlar. Bazar olsun. Hesab toyuqlar. 11 manata. 11 manata kənd toyuqları, qəşə toyuqlardır. Burada heyrəti var deyəcəm. 30 manata heyrət xoruz. Bir yapan kalan da var orada. 15 manata yapan kalan. Bunların nə gözəl rəngi var? 15 manata. 1-15 manata. Hamısı fərədi? Hamısı da fərədi. Dördü də fərədi. Brahmalarım var orada. Brahmalar var, qəşə brahmalar. Brahmalar yəni 63 manata. 30 manata. Nömrən deyək 170 280 99 280 Ümran maçda var. Ümran maçda, heyrət neçədir bən? 30 manat. 30 manat. Bana aparmışlar baxmağa, indi gətiriblər. Cavan dövrdə. Hazır olsun. Qəfəs qarışıq 60 manat. Cungar etdi bunlar. 2 dənə baladır. 2 dənə anahtar. 4 dənədir. 4 dənədir. Qəfəs qarışıq 15. Qəfəs qarışıq 15 manat. Keçdi. Hoş. Dilisi yumurtası. Kəbləyimizdir. Kəbləyimiz var. Kəbə yumurtluyor bunları. 30 köpü. Bildiyisi yumurtaları neçədir? 30 köpü. Ördəklərimiz neçədir bən? O gələn ikidir. Yox, yeşi ölüb. Yeşi ölüb dördəklər. Xoruzlar bu yapan qalar. Bir dənəsi 15 manat yapan qalar. Bir dənə pingivini biləyəm ki 25 manatı. 25 manatı pingivindir. Çolpağı neçədir bən? Çolpağı 6 manat. Doşanlarımız o sultanlar. Doşanlar 15 manat üstü. Sultanlar neçədir bə? 10 manata. Nömrəmizi deyək eləmə. 051 369 3886. İstəyənlər olsa əlaqə saxlasınlar. Allah kömək olsun. Liqori nerede bunlar? Məllim, məllim, gəlibdi 5 manat. 5 manat. Kırmızı yumurtalıyanlar da. Kırmızı yumurtalıyanlar. Kırmızı yumurtalar da orada var. 5 manata. Nömrəni deyək. 070. 070. 992. 992. 96-56. 96-56. Məllim, belə bir şey yap. İstəyənlər olsa əlaqə saxlasınlar. O istirahat eləmişdi, bunlar Naqoska görmüşlərdi. Sağ olun, sizə də salam. Rahibə, Fizan, neçədir o? 35-ə, o da 30-a. Bu nə Sumatradır, nədir bu? Fenski. Meşə xoruz, Fenski. Ördəklərimiz neçədir bu? 11-ə, 12-ə, 10 manata. Xoruzlarımız? 18 manat, 20 manata xoruzlar. Qaza neçədir bu? Neçə dördələr? Bunlar 30 manat. 30 manata. Amma diri satılır, kəsib satılır. Təmiz ət 14 manata, kəsib satılır, diri satılmış. Böyük olanı. Toyuqlarımız? 9 manat, 8 manata toyuqlar. 14, 15 manat. 14, 15, 15 manat ördəklər deyil. 5 gün ördəklər deyil. Nömrə deyək. Nömrə deyək. 050. 050. 550. 550. 2777. 2777. İstəyəndə olsa əlaqə saxlasınlar. Kimət? 300 deyil, 1 milyon nəsiyədir. İkiniz də anası da oradadır. Hər anası hədəbdir, ballar siz sahibindir. Anası deyəm, yeri 300 deyilsiniz. Yaxşıdır. Çəpişlər bura burada, anası ilə bir yerdə 300 manatdır. Saniyəndir. Anaları hələbdən qarışıqdır, bu analar da budur. Balları saniyəndir. Salam dada. Salam aleykum. Nə var, nə yox? Onlar kirpin qadı, kirpin qadı. Kirpinlər neçədir? 5 manat. 5 manata. Bir dənə 5 manatı bunları. Doşan balaları 5 manata. Doşan balaları 5 manata. Bu böyük etdi doşan, Kaliforniya isə. Alıb da 25 manata.
Astrolog horuzlar var burada. 30 manat karalar, 35 manat ak horuz. 30 manat karalar, 35 manat ak horuzlar. Toyga ne sayılır? 25 manat. Toyga 25 manat. Astrologlar da ak kara astrologlar. 10 manata, 8 manata doğuşanlar. Horuzdan bir tanesi 20 manata. Temiz kent horuzlardı. Toyuklar. 12 manata toyuklar. Astrologla karşı horuzlar 20 manata. Nömrə deyək. 055 556 7239. İstəyəndə olsa ağa saxlasınlar Mamut Urban Üniversitesi. Həftənin hər günü bazarda olurlar. Sağ olun, əmanı yox canım başa. Neçə yaş var bunun? Bir yaşın içindədir. Bir yaşın içindədir. Qiyməti nədir bunun? Qiyməti 80 manat. 80 manat. Şamo ilə türkün qarışıqı. Şamo ilə türkün qarışıqıdır. Bir gözü zədəlidir. Bir gözü zədəlidir. Damazıra yarayır. Şey heyvandı, ündür heyvandı həm də ki. Köylü salıxanısın. Nömrə deyəsən satmaq üçün? 050 596 61 91 91 Qiyməti nə dedin bunun? Ümman keçlədir. Həştət madı, özü də sözüm dedir bana. Hazır olsun. Başladı, öz sözü dedi Boji. Neçə illikdir bu da bu? 2 2 illikdir. Qiyməti nədir bunun? 80 manat. 80 manat. Fərələ neçədir bu? Fərələ deyə qoruş. Sən deyə bir dənə qoru sən deyə. Fərələ fərələ. Deyə bir yandı, bir yandı. O boyun yandı ki fərələ. O fərələ neçədir bu? O da 25 idi. 25 manat. Nömrə deyəsən satmaq üçün? Nömrəm yoxdur. Yoxdur, bazar olsun. Evdə qaldı. Neçə yaş var bu xoruzun? Aprel beçəsidir, 8-9 aylıq. 9 aylıqdır. Eşək damı ağır skeletdir. Qiyməti nədir bu? 100 manat. 100 manat. Bu neçə aylıqdır bən? O da apreldir. Apreldir. Onun qiyməti nədir? 70 manat. 70 manat. Aprel fərəsidir, yumurtluyur havadır. Aprel fərəsidir, yumurtluyur. 50 manat. 50 manatlı bu fərədir. Nömrə deyəsən satmaq üçün? 51 051 390 85 95. İstəyəndə o sayıqa saxlasınlar. Bazar olsun. Qorzum da vardı burada. Neçə aylıqdır bu? 8 aylıqdır. Bir dənə geçsə qalır. Qiyməti nədir? 60 manat. 60 manat. Nömrə deyəsən satmaq üçün? 050 662 85-84 85-86 Sizdən orası ayaqa saxlasınlar. Pazar olsun. Burada yenə horozlar var. Məsələn, göstərim bilə. Sizin bu? 13 dənə verəmsin, gedirəm. Çoxunun sahibi yanda yoxdur, belə göstərim. Neçədir bunlar? 20 manata. Sibrayt da. Sibrayt 20 manatı, Sibrayt xoruz, qızıl Sibrayt. Bunlar neçə aylıqdır? 4 aylıqdırlar. Heyrəti, ağır qəşəkdir, çox qəşəkdir, maşallah olsun, ağa əladır. Eşşək 50 manat fərədi. Çəkərəm indi. Bu xoruz fərə neçədir bən? Fərə 50 manat. Fərə 50-yə xoruz 100 manat. 100 manat. Xoruzun yaşı var, nə qədərdir xoruzun yaşı? 2 yaşı var. Eşşəkdir amma maşallah olsun. Tütü 100 manat da. Ucuzdur. İstəyən olsa da eləyə bilərlər. Çox qaşıq, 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 çox qa
Nömrə deyə satmaq üçün 051 636 3199. İstəyən olsa əlaqə saxlasın da. Qapılı balalar, nəvələr. Çox qəşəkdir amma qiymət də qəşəkdir deyirsiniz. Aşağıda sən neçədir bə? Aşağıda 200. Bundan özü 200 manatdır. Xoruz cavanı neçə aylıq xoruz? 7-ci ay içində. 7-ci ay içindədir. Bu da Brazilin Afqan qarşısıdır. Qəşədir fərə var burada. Qapılara. Həmin nömrəyə aiddir. İstəyən olsa əlaqə saxlasın nömrəyə səbəbi. Bazar olsun. Sinan 40 kapıya bəli. Sonra vurulacaq. Baxdırır. Elə qoy 5-10 içinə. Nə qədər? Restoran gəlir. 1.30. Başqa xanım. Veririk xanım. Orada çəki ilə də yazılıb, pisə ilə də yazılıb. Hər kəs qardaşım işləyir. Hər vaxtınız xeyir olsun. Salam. Hər cürə buğdalarımız, 4 cürə buğdalarımız var. 2 cür zəllabaq buğdası, təmizlənmiş buğdamız. Kisə qiyməti də, kilo ilə də, topdan və pərakəndə satış. Hər cürə satışımız var. Yaxınlaşın bizim ünvana, sizi yola salaq. Semiçqalarımız, qarğıdalarımız, arpamız, buğdamız. Hər cürə yemimiz var. Gürcüstan yemləri 2 manatdır. Nömrəmiz 077-501-91-95. Hər qiymətə, hər millətə. Nə qədər dedin əzizim?